Bir neçə gün öncə ölkə başçısı İlham Əliyev elektrik mühərrikli nəqliyyat vasitələrindən istifadənin təşviq edilməsi haqqında sərəncam imzalayıb. Burada elektromobillərin ölkəyə idxalı, onların elektrik məntəqələrinin təşkili və gömrük rüsumları ilə bağlı müddəalar yer alıb. Sərəncam ölkədə bu tip avtomobillərin istifadəsində səmərəliliyin artmasına istiqamətlənib. Ölkədə elektromobillərdən istifadənin təşviqi, karbon qazının azaldılmasına, enerji səmərəliliyinin yüksəldilməsinə və nəqliyyat sənayesində innovasiyaların tətbiqinə xidmət edir. Eləcə də dayanıqlı və ekoloji cəhətdən təmiz nəqliyyat vasitələrindən istifadəni stimullaşdırmaq xüsusi əhəmiyyət kəsb edir. Biz görürük ki, ölkəyə idxal olunan və ölkə daxilində elektromobillərdən istifadə edən vətəndaşlarımızın sayı dəfələrlə artır. Lakin bu kifayət etmir. Bugün təəssüf ki, Azərbaycanda elektrikli olan məntəqələri azdır, kifayət qədər deyil. Vətəndaşlar avtomobil alanda, elektromobil alanda bir qədər tərəddüd edirlər. Və bu səbəbdən də artıq yeni sərəncamla ölkəmizdə enerji doldurma məntəqələrinin yerlərinin təyin olunması, enerji doldurma məntəqələrinin yaradılması, həmin məntəqələrin elektrik enerjisi ilə təmin edilməsi ilə bağlı deməli, işlərin görülməsi nəzərdə tutulur. Elektrik mühərrikli nəqliyyat vasitələri yanacağın sərfiyyatı baxımından da qənaətçilə hesab edilir. Bu baxımdan yaxın gələcəkdə yollarda daha çox rast gəlinəcəyi istisna deyil. Gündə elə yanacağa 10 manat, 12 manat yanacağa gedir. Həm elektrik olsa, yəni getməz də, yanacağın pulu adamın cibində qalır. Benzinə görə ekonom eləyir də, elektrik maşınları ekonom eləyir maşınlar. Ona görə xeyir var. Elektrikli maşınlar havanı çirkləndirmir. Elektriklə çalışan avtomobillərdən istifadənin təşviq edilməsinin əsas məqsədlərindən biri həm də ekosistemin yaxşılaşdırılmasıdır. Çünki ənənəvi nəqliyyat vasitələri atmosferə daha çox karbon qazı buraxır. Amma elektromobillərdə bu mövcud deyil. Ölkədə elektromobillərin istifadəsinin təşviqi, onun ölkəyə gətirməsinin stimullaşdırılması ölkədə mobil mənbələrdən atmosfer havasına atılan tullantıların, qazların minimuma endirilməsi ilə bağlıdır. Bu isə bilirsiniz ki, atmosfer havasına atılan istixana effekti deyilən qazların azalması, qlobal iqlim dəyişməsinin fəsadlarının yüngülləşdirilməsinə, o qazların azaldılması istiqamətində atılan növbəti addımlardan biridir. İrəliyən illərdə ictimai nəqliyyatda da elektrik mühərrikli avtobusların fəaliyyəti planlaşdırılır. Ayşə Rzayeva, Ramil İmranoğlu, Gəncə.